Salam hörmətli kanal izləyicilərimiz. Qurtuluş 93 yaşayış kompleksində ümumi sahəsi 70 kvadrat metr olan 3 otağa düzəlmiş 2 balkonlu əşyalı yeni bir mənzilimiz satışa çıxmışdır. Mənzilin daxili ilə sizləri tanış edəcəm. Bura mənzilin giriş hissəsidir. Solda sanitar qovşağı yerləşir. Sağda yataq otağı. Qeyd etdiyim kimi mebellerin hamısı qalır, evden sadece elektronik eşyalar çıxarılacaq. İki balkonludur, balkonun biri bu yataq otağında yerleşir. Bura mənzilin mətbəxi. Bura mənzilin zalı. Qeyd etdiyim kimi, mənzil əşyaları ilə birlikdə satılır, sadəcə evdən elektronik əşyalar çıxacaq. Burası mənzilin üçüncü otağı. Qeyd etdim ki, bu otaqda da eyvanı var. O da mənzilin eyvanı. Mənzil haqqında ətraflı məlumat almaq üçün aşağıdakı nömrələrlə əlaqə saxlaya bilərsiniz.